Yeni kolleksiyamız, yeni gəliblər hər biri. Çox gözəl bir üzərində gördüyünüz arxa hissəsini istəyirəm göstərmək. Və dəyərli izləyicilərimiz, qeyd edim ki, bizdən bir xəz alırsınız, sizin üçün xüsusi hədiyyələrimiz olur üzərində. Və bizi izləyən izləyicilərimiz də unutmamışıq. Siz də sadəcə like edirsiniz və bizdən endirim üzərinə endirim kampaniyasına qoşulursunuz. Bəli, dəyərli user, buradan görürəm kredit soruşursunuz. Bəli, kreditimiz də mövcuddur. Dəyərli izləyicimiz, mən indi orada qızlarımızı görərkən mən xahiş edərəm, gətirərlər, mən də göstərərəm. Mən canlı yayımımızı qoyub getsəm götürməyə, canlı yayımımız burada boş qalacaq. Ona görə də üzrlü sayın. Əgər yəni olsa, mən əlimdən gəldiyi qədər sizə köməklik göstərəcəm. Lakin siz fərdi şəkildə sizə köməklik göstərməyimizi istəyirsinizsə 050 309 85 85 nömrəsini yazın, sizə fərdi şəkildə köməklik göstərək. Qiymətlə bağlı Makiya Bahar xanım, zəhmət olmasa 050 309 85 85 nömrəsinə yazın, sizə məlumat verilsin qiymətlə bağlı. Bəli, siz Bahar xanım, siz like'larınızı görürəm, siz də bizdən endirim üzərinə, endirim kampaniyasına qoşulursunuz. Və keçid etmək istəyirəm növbəti bir xəzimizi sizə göstərməyə. Bizi izləmədə qalın, zəhmət olmasa. Bəli, dəyərli user, qısa paltoları da göstərəcəm. Dediyim kimi qızlarımızı görsəm, mən sizə göstərəcəm. Lakin bizi takip edin. Mən bu canlı yayımdan sonra bir daha yenə canlı yayım açacağam. Mən o canlı yayımda sizə mütləq qara qısa palto göstərəcəm və bütün izləyicilərimiz zəhmət olmasa bizi takip edin. Takip edin ki, canlı açarkən sizə bildiriş gəlsin. Mən bugün bizim gözəl xanımlarımızın nə fikrini, yəni önəmsəmişəm. Onlar üçün bir neçə, yəni istədikləri yan örtən belə bir model gətirmişəm və qeyd edim ki, hər rəngləri də mövcuddur. Sizi düşünmüşəm, dəyərli izləyicilərimiz, keçən canlı yayımlarımızda istəmişdiniz belə gözəl xəzlər ki, kapüşonlu və yan örtən istəmişdiniz. Mən də sizi nəzərə almışam. Çox sağ olun, dəyərli user, var olasınız, super gününüz olsun hər zaman. Ağ olan sizə modelimizi də göstərəcəm. Biraz zəhmət olmasa bizi izləmədə qalın. Bu xəzdən sonra göstərəcəm. Dəyərli bizim dağlar qızı olan izləyicimiz, mən sizin üçün o modelimizi də göstərəcəm. Bizi izləmədə qalın, zəhmət olmasa və like edin. Like edin ki, hər biriniz endirim kampaniyasına qoşulasınız, dəyərli izləyicilərimiz. Dağlar qızı, bu əgər modelimizi bəyənirsinizsə 050 309 85 85 nömrəsinə SS edib göndərin, qiymətlə bağlı məlumat verək. Dəyərli izləyicilərimiz, hər birimizin like'ları orada nəzərə alınır. Burada Nurxan, səhv etmirəmsə Nurxan adlı izləyicimizin like-ını da gördüm və Bahar xanım like edir. Mən buradan görürəm Z adlı. Bəli, bəli, mən Nurxan da bizim daimi izləyicimizdir. Məncə xanım izləyicimizdir. Uzun modellər göstərin baş üstə. Mən uzun modellərimizi də göstərəcəm. Dəyərli dağlar qızı, ağ dediyimiz model naketkadır. Veçerni paltarların üstündən geyinilən, yəni gözəl bir naketkadır. Baş üstə mən sizin üçün onu geyinəcəm və bütün xanımlara göstərmək istəyirəm ki, o naketka necə gözəl yəni plasyaların üstündən çox gözəl kombin olunur. Baş üstə göstərəcəm. Biraz izləmədə qalın, zəhmət olun, biraz səbirli olun. Mən sizə göstərəcəm. Bu modelimizi təqdim edim. Giymişəm, amma hələ təqdim etməmişəm. Qeyd edim ki, üzərimdə gördüyünüz bu buz tonlarında olan norkadan hazırlamış gözəl modelimizin kapşonu, kobra kapşonu olan modelimizin, yan örtən modelimizin qol hissəsi, bax buradan çıxıntısı var. Buradan çıxarıb siz bu modelimizi əlcəklə də kombin edə bilərsiniz. Yəni çox gözəl, ideal görünür və qeyd edim ki, bu hissələrdə fiksator mövcuddur. İstəsək biz bunu bağlayırıq soyuqdan qorunmaq üçün, yəni soyuqdan qoruyur. Bir dənə mən sizin üçün bunu bağladım ki, yəni görəsiniz, yəni belə sıx olur, soyuqdan qoruna bilərsiniz belə. Yəni ki, bəli, endirimlərimiz hal-hazırda mövcuddur, dəyərli izləyicilərimiz. Mənim Dünyam adlı izləyicimiz, hal-hazırda möhtəşəm endirimlərimiz var. Lakin bizi like etsəz, sizə endirim üzərinə endirim kampaniyasına qoşulacaqsınız. Bütün izləyicilərimizə bu aiddir. Mən buradan hər bir izləyicini görürəm və qeydə alınır bizdə. Hər bir like qeydə alınır. Mən görməsəm belə hər bir like qeydə alınır. Buyurun dəyərli izləyicilərimiz, like edin ki, siz də qoşulasınız və Günel xanımın canlısından gəldiyinizi qeyd edərsiniz. Mağazamıza gələrkən mən şəxsən Günel sizə seçimlər etməkdə köməklik göstərəcəm. Bu gözəl modeli göstərdikdən sonra və xatırlatmaq istəyirəm, bu modelimizi bəyənirsinizsə 050 309 85 85 nömrəsinə SS edib göndərin, qiymətlə bağlı məlumat verərək və bütün izləyicilərimizə mən buradan ürək göndərirəm. Like'larını görürəm, hər bir izləyicinin like'ları qeydə alınır, qeyd etdiyim kimi. Ünvanımız Gözəl Xanım Dağlar Qızı, ünvanımız Sədərək Ticarət Mərkəzi 2 mərtəbəli elit 5-ci girişdə yerləşir və qeyd edim ki, başqa bir ünvanımız yoxdur. Dəyərli izləyicilərimiz, yalnız bir ünvanda yerləşirik və qeyd etmək istəyirəm ki, mağazamız 2 mərtəbədən ibarətdir. Siz bizdə xəzlər, paltolar, dəri plaşlar, dəri gödəkçələr, dublyonkalar, parkalar, balonkalar, istəyinizə, zövqünüzə uyğun hər bir məhsul mövcuddur. Dəyərli izləyicilərimiz, yetər ki, mağazamıza yaxınlaşın. İstərsəniz onlayn mağazamızdan da yararlana bilərsiniz. Çatdırılmamız da mövcuddur. Buyurun, tək qaldı bizim mağazamıza yaxınlaşmaq. Buyurun, yaxınlaşın. Bütün gözəl modellərimizdən yararlanın. Buyurun, çayımızı için. Bizim müdiriyyətimiz də burada olur. Hər kəs bizdən razı qalır, dəyərli izləyicilərimiz. Baş üstə dəyərli user. Mən sizə bu xəzimizin arxa hissəsini göstərib keçid edirəm. Buradan xanım, dəyərli Dağlar Qızı xanımın, izləyicimizin ağ modelimizi görmək istəyir. O modeli göstərim və tez-tez sizin üçün göstərəcəm üzərində modellərimizi. Və keçid edirəm bizim gözəl, belə bir möhtəşəm naketkamızı sizə göstərməyə. Veçerni paltarların üstündən çox gözəl kombin edə bilərsiniz. Və qeyd etmək istəyirəm, yeni qoşulan izləyicilərimizə qeyd edim ki, dəyərli izləyicilərimiz, bizdən bir xəz alırsınız və sizə xüsusi hədiyyələrimiz olur. Çox gözəl bir naketkadır. Görün necə gözəl naketkadır. Və qeyd edim ki, bunun yəni yan hissəsində yəni cibləri də mövcuddur. Baxın, cib də var. Yəni görün necə gözəl bir modeldir. Çox gözəl modeli. Paltarların, veçerni paltarların, donlarınızın üstündən çox gözəl kombin edə bilərsiniz. Bəli, dəyərli izləyicilərimiz, çox gözəl bir modeldir. İstəyirəm arxa hissəsində sizə göstərim bu gözəl modelimizin. Çox gözəl bir modeldir. İstərsək biz belə, istərsək biraz belə. Yəni istəyinizdən, zövqünüzdən asılıdır. Çox gözəl bir modeldir. Yəni qeyd edim ki, hər bir rənglərdə mövcuddur. Qara, qəhvə tonlarında, yəni çox rəngimiz, biraz göy olan rəng də var. Yəni rənglərimiz də var. Qiymətimiz Gül xanım, xoş gəlmisiniz canlı yayımıza. Qiymətimiz zəhmət olmasa 050 309 85 85 nömrəsinə SS edib göndərin. Qiymətlə bağlı məlumat verək və çox gözəl bir modeldir. Dağlar qızı, buradasınız. Siz istəmişdiniz. Bu ağı mən sizin üçün daha tez göstərdim. Baş üstə dəyərli izləyicimiz, mən parkaları da göstərərəm. Bizi takip edin, zəhmət olmasa takip edin ki, mən gələn canlı yayım açanda parkaları göstərəcəm. Burada bizi izləyən izləyicilərimiz, buyurun, sizin istəyinizə uyğun mən yəni modellərimizi göstərəcəm. Hər kəs öz istədiyi modeli yazsın. Mən gələn canlımızda mən sizin istəyinizə uyğun seçimlər edəcəm. Qiymətlə bağlı zəhmət olmasa 050 309 85 85 nömrəsinə SS edib göndərin. Qiymətlə bağlı məlumat verək bu gözəl modelimizin. Və qeyd edim ki, dəyərli izləyicilərimiz, bizdə yeni qoşulan izləyicilərimizə xatırlatmaq istəyirəm. Bizdə bir xərc alırsınız, sizin üçün xüsusi hədiyyələrimiz olur. Hədiyyə yox, hədiyyələrimiz olur dəyərli izləyicilərimiz. Buyurun bu gözəl hədiyyələrdən yararlanın. Həm sizin bizi izləyən izləyicilərimiz üçün də kampaniyamız mövcuddur. Bizi like edirsiniz, bizdən endirim üzərinə endirim kampaniyasına qoşulursunuz. Bəli, dəyərli ürək adlı izləyicimiz, baş üstə mən sizin üçün elə mən sizi düşünmüşəm, sizin üçün də qısa xəz də gətirmişəm. Bu xəzdən sonra indi keçid edirəm sizin istəyinizə uyğun xəzə, dəyərli izləyicimiz, qısa xəz göstərəcəm sizə. Bizi izləmədə qalın, zəhmət olmasa və like edin. Like edin ki, bütün xanımlarımız, bütün gözəl xanımlarımız bizdən endirim üzərinə endirim kampaniyasına qoşulsun. Bütün yəni qeydə alınır. Mən görməsəm belə qeydə alınır sizin like'larınız, dəyərli izləyicilərimiz. Rahat-rahat like edin və bizdən endirim üzərinə endirim kampaniyasına qoşulun. Xanımımızın istəyinə uyğun, ürək adlı izləyicimizin istəyinə uyğun mən belə bir moko tonlarında olan gözəl xəzimizi sizə göstərmək istəyirəm. Qısa, biraz da lituçi maş deyilən belə bir modeldir. Lakin mən sizə qara da gətirmişəm, düz modeli də gətirmişəm, onu da göstərəcəm. Qısa istəyən xanımlar biraz yaxın əyləşin və like edin. Like edin ki, sizə endirim üzərinə endirim olunsun və hər bir kəsdə qeydə alınır burada. Dəyərli user, xeyr, bizdə lasin olmur. Yalnız belə bir gözəl modeldir. Baxın, lituçi maş, moko tonlarında olan çox gözəl bir modeldir. Qeyd edim ki, bu istəsəz bunu yəni çıxartmaq da olur. Bunu qaşsız da geyin, broşsuz da giyinə bilərsiniz, kombin edə bilərsiniz. Dəyərli izləyicilərimiz, hər birinizə mən buradan ürək göndərirəm, möhtəşəmsiz deyirəm. Və qısa sevən xanımlara xatırlatmaq istəyirəm, bu modelimizin də fiksatoru mövcuddur. İstəsək sıx şəkildə bu yəni xəzimizi kombin edə bilərsiniz. Və istəyirəm arxa hissəsini də göstərim. Keçid edim növbəti bir xəzimi sizə göstərməyə. Və bu xəzimizi bəyənirsinizsə, zəhmət olmasa 050 309 85 85 nömrəsinə SS edib göndərin. Qiymətlə bağlı məlumat verək sizə dəyərli, əziz izləyicilərimiz. Və sizin üçün modelləriniz maraqlıdırsa, buyurun, yazın. Mən sizin istəyinizə uyğun gələn canlı yayımlarımızda olan modellərimizi göstərim, dəyərli izləyicilərimiz. Mən keçid etmək istəyirəm növbəti xəzimizi sizə göstərməyə və qeyd edim, yeni kolleksiyamızdan olan gözəl bir modeli sizə göstərəcəm. Gözəl bir xəzimizi sizə göstərəcəm və qeyd etmək istəyirəm. Bəli, dəyərli izləyicimiz, zamokla olan da xəzimiz mövcuddur. Mən gələn canlı yayımda onu da nəzərə alacağam. Sizin üçün göstərəcəm. Belə bir yeni kolleksiyamızdan olan, belə bir tülkü mexindən hazırlanmış yeni kolleksiyamız olan xəzimizi sizə göstərmək istəyirəm. Çox gözəl bir xəzdir. Xanımlarımızın, yəni bəyəndiyi, sevə-sevə aldığı xəzdir, yeni kolleksiyamızdır. Bütün izləyicilərimiz xoş gəlmisiniz canlı yayınımıza. Buyurun, bir-birindən gözəl modelləri izləməyə davam edin. Və sizə modellərlə bağlı nə suallarınız varsa buyurun yazın, mən cavablandırım. Çox gözəl bir modeldir. Xanımlarımızın sevə-sevə kombin edəcəyi bir modeldir və yeni kolleksiyamızdır. Bu xəzimizi bəyənirsinizsə, zəhmət olmasa 050 309 85 85 nömrəsinə SS edib göndərin. Qiymətlə bağlı məlumat verək. Arxa hissəsini göstərim sizə. Çox gözəl bir modeldir. Və mən kampaniyaları bir daha xatırlatmaq istəyirəm bizim yeni qoşulan izləyicilərimizə, dəyərli izləyicilərimiz. Hal-hazırda möhtəşəm kampaniyalarımız mövcuddur. Bizdən bir xəz alırsınız, sizin üçün xüsusi hədiyyələrimiz olur. Və qeyd edim ki, bizi like edirsiniz. Ekran üzərindən baxın, mən görürəm likeları buradan. Siz qeydə alınız. Hər birimiz qeydə alınır, dəyərli izləyicilərimiz. Like edirsiniz, bizdən endirim üzərinə endirim kampaniyasına qoşulursunuz. Bu gözəl kampaniyalardan buyurun, yararlanın. Mən hər birimizin görürəm buradan likelarınızı, lakin görməsəm belə qeydə alınırsınız, dəyərli izləyicilərimiz, narahat olmayın. Yəni like edin ki, bu gözəl kampaniyadan yararlanın. Və siz endirim, hal-hazırda bütün məhsullarımıza endirim var, lakin siz like edirsiniz, endirim üzərinə endirim kampaniyasına qoşulursunuz. Yəni 2 qat endirim qazanırsınız. Buyurun, belə gözəl kampaniyalardan yararlanın və bizim mağazamıza yaxınlaşarkən Günel xanımın canlısından gəldiyinizi qeyd edin. Mən şəxsən sizə seçimlər etməkdə köməklik göstərəcəm, dəyərli izləyicilərimiz. Və keçid edirəm növbəti bir xəzimizi sizə göstərməyə. Qeyd edim ki, yenə də xanımlarımızın istəyini nəzərə almışam və onların istəyini nəzərə alaraq kapşonlu, yan örtən belə bir gözəl model gətirmişəm ki, sizin üçün göstərim, dəyərli izləyicilərimiz. Çox gözəl bir modeldir. Kobra kapşon olan norkadan hazırlanmış, Black Lama norkadan hazırlanmış belə gözəl modelimizi sizə göstərirəm. Və suallarınız varsa modellərlə bağlı buyurun yazın, mən cavablandırım və yaxud bizi takip edin. Takip edin ki, gələn canlı yayım açanda sizə bildiriş gəlsin və sizin əgər istəyiniz varsa, hansısa modeli görmək istəyirsinizsə yazın, mən gələn canlı yayımımızda sizə göstərim gözəl modellərimizi. Belə bir kapşonlu olan gözəl modelimizi göstərmək istəyirəm sizə. Dəyərli izləyicimiz Atilla adlı izləyicimiz qiymətlə bağlı zəhmət olmasa 050 309 85 85 nömrəsinə bu gözəl modelimizi SS edib göndərin. Qiymətlə bağlı məlumat verək. Əlaqə nömrəmizi bir daha xatırladıram. 050 309 85 85 nömrəsinə SS edib göndərin, qiymətlə bağlı məlumat verilsin. Və qeyd edim ki, bu gözəl modelimizin qol hissəsindən çıxıntısı da var. Çıxır, yəni bu qol hissəsi. Siz bu modeli istəsəz əlcəklə də kombin edə bilirsiniz və bizim hədiyyələrimizin üstündə əlcək də yəni sizə verilir xəzin üzərində. Yəni mən qeyd etdim ki, bizdən bir xəz alırsınız, sizin üçün xüsusi hədiyyələrimiz olur. Yəni hədiyyələrimizin içində dəyərli izləyicilərimiz əlcəkdə olur və siz bu gözəl hədiyyələri yəni istifadə edəcəksiniz xəzlərin üzərində. Buyurun, bu Bu gözəl yan örtən belə modelimizin yan hissələrində fiksatorlar mövcuddur. İstəsək sıx şəkildə də, yəni sıx şəkildə də geyinə bilərik. Yəni qollarında da var. Yəni soyuqdan qorunmaq üçün biz bunu sıx şəkildə də yəni kombin edə bilərik dəyərli izləyicilərimiz. Və qeyd edim ki, bu düymə hissəsi də aqatdan hazırlanıb bu gözəl xəzimizin. Yəni çox gözəl bir modeldir. İstəsək biz bu modelimizi baxın belə də kombin edə bilərik. Baxın Chanel yaxa kimi də edə bilərik. Çox gözəl bir modeldir həqiqətən də. Xanımlarımızın istəyini nəzərə aldım. Mən göstərdim ki, xanımlar çox bəyənir belə yan örtən modellərimizi, kapşonlu modellərimizi. Ona görə mən gətirdim, göstərdim sizin üçün. Və buradan yenə də sizin istəyiniz varsa yazın, mən gələn canlı yayımlarda sizin yəni seçimlərinizi gətirim, göstərim öz üzərində dəyərli izləyicilərimiz. Və keçid edirəm növbəti xəzimizi sizə göstərməyə. Bizim xanımlarımız biraz səbirsizdir, tez-tez görmək istəyir xəzləri. Mən də sizin başa düşürəm. Onun üçün də tez-tez mən göstərmək istəyirəm ki, xanımlar belə rahat-rahat baxsınlar, izləsinlər və like etməyi də unutmayın dəyərli izləyicilərimiz. Like edin ki, endirim üzərinə endirim kampaniyasına qoşulasınız. Və yenə də mən sizə bizim yeni kolleksiyamızdan olan belə bir gözəl modelimizi sizə göstərmək istəyirəm. Qeyd edim ki, bizdə yəni bu model gördüyünüz çox gözəl, hal-hazırda trenddə olan gözəl modellərimizdir. Yəni bu gözəl model üzərində gördüyünüz. Mən qeyd edim ki, dünyanın ən bahalı xəzi olan Sobol xəzinə çox bənzəyir bu xəz. Baxın, gördüyünüz mənim arxa hissəmdə, divar hissədə olan belə